İlk növbədə kəklik otu insanın sinir sisteminə çox müsbət təsir edir. Beyində qan dövranını və mübadilə proseslərini yaxşılaşdırır. Əsəbləri sakitləşdirir, əhval-ruhiyyəni yüksəldir. Baş ağrıları zamanı yeni dəmlənmiş kəklik otulu çay içmək məsləhətdir. Bu zaman həm də xroniki yorğunluğunuz aradan qalxacaq, yuxunuz bərpa olacaq. Kəklik otu yaddaşı gücləndirir. Kəklik otu immun sistemi üçün də çox xeyirlidir. Kəklik otulu çay hazırlamaq üçün 1 çay qaşığı quru kəklik otunu 1 stəkan qaynar suda 20 dəqiqə ərzində dəmləmək lazımdır. Çaya bal, limon da əlavə etmək olar. Soyuq dəymə xəstəliklərinin ilk simptomlarında belə çay çox yaxşı təsir edir, xəstəliyin inkişafının qarşısını alır. Kəklik otu həmçinin güclü ağrı kəsicidir. Onun köməyi ilə baş ağrısı, bağırsaq spazmını aradan qaldırmaq olar. Kəklik otu güclü antiseptik və antibakterial təsirə də malikdir. Bu səbəbdən kəklik otu dəmləmələri ağız boşluğu iltihabları, tonzillit zamanı qarqara üçün istifadə olunur. Kəklik otu respirator xəstəliklər zamanı geniş istifadə olunur. Belə ki, o bəlğəm gətirici xüsusiyyətə malikdir. Antiseptik xüsusiyyətlərinə malik olan kəklik otu bağırsaqlarda yaşayan ziyanlı mikroorqanizmləri yox edir, qurdqovucu təsir edir. Kəklik otu yağı isə güclü yara sağaldan xüsusiyyətə sahibdir. Yanıqlar, xoralar, donvurma zamanı kəklik otu yağından istifadə edilir. Hamilə qadınlara kəklik otudan istifadə məsləhət görülmür. Günay Cəfərova, ATV Səhər.